Tovuz rayonunun Qovlar şəhəri Mirzəli Əkbər Sabit küçəsində Süraya İsmayılovaya məxsus iki mərtəbəli evdə yanğın baş verib. Ev sahibi yoldaşının ad günü münasibətilə tort almağa gedib və bu zaman ona yanğın barədə xəbər gəlib. Evin həyətində olan Mercedes Viano və Vaz markalı avtomobillər də yanıb. Alov qonşuluqdakı Eltəkin Əlizadiyə məxsus evə də keçib. Ümumilikdə 400 kvadrat metr sahəni əhatə edən yanğın nəticəsində daha bir tikiliyə müəyyən qədər zərər dəyib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin 6 yanğın söndürən maşını və canlı qüvvəsi cəlb olunub. Alov söndürülüb, digər evlərə keçməsinin qarşısı alınıb. Xəsarət alan yoxdur, faktla bağlı araşdırma aparılır. Evdə deyildik, 10 dəqiqə idi evdən çıxmışdıq. Getmişdik bazarlıq eləməyə. Zəng elədilər, heç tam bazarlıq eləməmiş geri qayıtdıq. Ancaq işıqdan şübhəm var, ayrı heç nədir. Heç nə çıxarda bilməmişik. İşdə idim Qazaqda, heç nə zəng gəldi ki, ev yanır, qonşu da evdə heç kəs olmuyor. Onların ev yanıbsa, oradan da bura keçirdi. Tamamilə yararsız vəziyyətdədir.